Şuvalandan her birinizi hoş gördüm. Her vaxtınız xeyir olsun. Bugün sizlere 570 bin manata, 7 sotda, 400 kvadratlıq bu evin təqdimatına gəldik. 2 maşın saxlaya biləcəyiniz üstü bağlı garajı və Şuvalanda, bunu da deyim sizlərə, daimi yaşaya biləcəyiniz bir yerdədir. Gülçülük dediyimiz ərazidə yola yaxın, markete yaxın ev axtaranlar üçün əla bir fürsətdir. Daxilində sanitar qovşağı olan 60 kvadratlıq qış aylarında da rahatlıqla əyləşə biləcəyiniz isti döşəməli besetkası, 8 metr uzunluğunda, 4 metr enində, 1,60 dərinliyində hovuzu. Balaca dostumuz da oturub burada. Dəyərli izləyicilərimiz, 60 kvadratlıq geniş bir zal. Məncə bu fürsəti dəyərləndirin, mənə zəng eləyin. Allah hər birimizə belə gözəl evlərdə yaşamağı nəsib eləsin. Gəl, davam eləyək. Burada da həyətimizin gülləri var, gördüyünüz kimi. Mətbəxi də 30 kvadratlıqdır. 4 dənə yataq otağı var bu evdə. Birinci mərtəbənin kombiləri burada və geniş bir dənə ümumi sanitar qovşağı. Mənə deyirlər, niyə oturmuşsan? Yoruldum bugün. Buna görə bir dənə like gözləyirəm sizdən. Gəl, oturmadım. İkinci yataq otağı. Deyir, yıxılmamışam, ayaqdayım. Gəl, üçüncü yataq otağı. Özümə yer tapdım. Dördüncü yataq otağı. Özümün sanitar qovşağı. Damaşiklərimə baxırsan. Dördüncü sanitar qovşağı. Və gəldik sonunda mansardına. Dəyərli izləyicilərim, sonda sizlərə bir şey qeyd edeyim ki, bu ev 570 bin manata satılır. Bir dənə də sir verim sizlərə. Əşyalı satılır. Bəzi əşyalar götürüləcək. Məncə almağa dəyər bir fürsətdir. Allah hər birimizin ruzusunu bol eləsin. Bax, belə gözəl evlərdə yaşamaq sizlərə nəsib olsun. Sağ olun, özünüzdən müğayət olun. Görüşmək ümidilə. Hələlik.